İraqda ABŞ-nin KS-135 tipli yanacaq dolduran təyyarəsi qəzaya uğrayıb. Faktı ABŞ Mərkəzi Komandanlığı təsdiqləyib. Məlumata görə qəza nəticəsində 6 ekipaj üzvünün hamısı həlak olub. Hadisənin baş vermə səbəbləri araşdırılır. Xilasetmə işləri aparılır. Qeyd edək ki, bu nəhəng təyyarənin dəyəri təxminən 25 milyon dollar təşkil edir. Almaniya kansleri Friedrich Merz ABŞ və İsraili İranla münaqişənin başa çatdırılması üçün aydın strategiya hazırlamağa çağırıb və İran dövlətçiliyinin zəifləməsi təhlükəsi barədə xəbərdarlıq edib. Onun sözlərinə görə müharibə uzandıqca cavablardan daha çox suallar yaranır. Getdikcə daha aydın görünür ki, inandırıcı plan lazımdır. Bu müharibənin necə başa çatdırılacağı ilə bağlı konkret strategiya olmalıdır. İranın ərazi bütövlüyünün, dövlətçiliyinin və iqtisadi dayanıqlığının dağılması bizim üçün də çox ciddi nəticələrə səbəb ola bilər. Almaniya və Avropa sonsuz müharibədə maraqlı deyil. Eyni zamanda o, İranın ABŞ və İsrailin hücumlarına cavab olaraq qonşu ölkələrdəki hədəflərə zərbə endirilməsini və Hörmüz boğazının bağlana biləcəyi ilə bağlı xəbərdarlıqları qətiyyətlə pislədiyini bildirib. İran hökumətinin ən mühüm vəzifəsi hər tərəfli müdafiəyə hazırlıqdır. Bunu isə İran prezidenti Məsud Pezeşkiyan X-dəki hesabında yazıb. Bugün hökumətin ən mühüm vəzifəsi hər tərəfli müdafiəyə zəruri hazırlıqla yanaşı xalqın sosial rifahının tənzimlənməsidir. Bu istiqamətdə bütün lazımi işlərin görülməsi vacibdir, deyə o paylaşımında bildirib.